Kanalımıza xoş gəlmisiniz. Hörmətli izləyicilər, sizdən xahişim videonu izlərkən bəyənib fikirlərinizi yazın. Öncədən təşəkkürümüzü bildiririk. İraq Kürdistanında qaz yatağına pilotsuz uçuş aparatı ilə zərbələr endirilib. Ahau 24 cəm xəbər verir ki, bu barədə Əs-Safaq-Nes informasiya portalı məlumat yayıb. Hadisə nəticəsində 2 nəfər ölüb, 4 nəfər yaralanıb. Ölən və yaralananların hamısı xarici işçilərdir. Portalın məlumatına görə, zərbə Kürd muxtariyyətinin şərqindəki Süleymaniyə əyalətində yerləşən Kürmür qaz yatağına endirilib. Muxtar bölgə hökumətinin Energetika Nazirliyi hücumun elektrik enerjisinin kəsilməsinə səbəb olduğunu bildirib.